Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Toy mərasimlərinin yay mövsümündə təşkilinə icazə verilə bilər. Bir az Xəzər xəbərə istinadən xəbər verir ki, bu sözləri Milli Məclisin Səhiyyəsinin Komitəsinin üzvü tanınmış ürəkdamar cərrahı Rəşad Mahmudov deyib. Onun sözlərinə görə yay aylarında açıq havada və bəlli bir say məhdudiyyəti qoymaqla toylar təşkil edilə bilər. Həmçinin 500-600 nəfərlik tutumu olan şadlıq evlərində 150 nəfərlə və məsafə saxlamaqla toy mərasimlərinin keçirilməsi qərarı verilə bilər. Millət vəkili onu da qeyd edib ki, birinci gündən etibarən ölkəmizin koronavirusla apardığı mübarizə dünya ölkələrinə nümunə olmalıdır və bu mübarizə geçtiz öz müsbət təsirini göstərməlidir. Qeyd edək ki, ölkədə bir çox cütlük rəsmi nikah bağlasa da toy mərasimlərinin keçirilməsi üçün pandemiyanın bitməyini ya da müvafiq qərarın verilməsini səbirsizliklə gözləyir.